Verilişin baş sponsoru Best Beef ət və ət məhsulları. Salam, hər vaxtınız xeyir olsun. MTV Azərbaycanın efirində sənin seçimin canlı olaraq yayımdadır. Ulu Öndərin siyasi kursunu davam etdirən Ali Baş Komandan Cənab Prezident İlham Əliyevin dəyanətli və uzaqgörən siyasəti nəticəsində bugün bütöv və suveren bir ölkədə yaşayırıq. Bu hissi bizə yaşadan, bu duyğunu bizə bəxş edən Ali Baş Komandan Cənab Prezidentin bugün doğum günüdür. Bugün Azərbaycan regionda lider ölkə olmaqla və regionda söz sahibinə sahibdirsə, məhz bu sizin adınızla bağlıdır Ali Baş Komandan. Doğum gününüz mübarək olsun. Bugün sağlam dövlətin, sağlam vətəndaşı olaraq da məhz biz sağlam ailədən danışacağıq. Ailələrdə cütlüklərin doğru düzgün seçilməsi, hansı ki gələcəkdə bizi sütunu bərk olan sağlam ailə formatını verəcək. Mövzu ilə bağlı müzakirə etmək üçün studiyamızda qonaqlar dəvət olunub. İlk olaraq onları sizə təqdim edim. Bakı Dövlət Universitetinin Psixologiya Kafedrasının dosenti, psixologiya üzrə fəlsəfə doktoru, klinik psixoloq, hipnoterapevt Kamilə xanım Kazımova. Xoş gəlmişsiniz Kamilə xanım. Və bizim dəyərli həkim, psixoterapevt Elmir Əkbər. Doktor, siz də xoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun. Hər birinizi öncəliklə dəvətimizi qəbul etdiyiniz üçün dərin təşəkkür edirəm. Bugün, necə deyərlər, sağlam dövlətin, sağlam vətəndaşı, sağlam düşüncəyə sahib olaraq, vətəndaşı olaraq təbii ki, bugün sağlam ailə mövzusunu seçdik. Kamilə xanım, Elmir bəy, icazənizlə başlayaq elə sizdən. Artıq bir neçə efirimizin qonağı oldunuz və bir neçə ciddi psixoloji problemlərə toxunduq, danışdıq. Amma bugün məhz bu mövzunu qoyduq. Demək ki, buna bir lüzum var deyə düşündük. Ümumiyyətlə, psixologiyada bəzən də ailə özünün möhkəmliyini və o belə də bir-birinin anlayışlı formada qarşılaması üçün sağlam psixoloji bir dayanıqlıq gücünə sahib olmalıdır, deyilmi? İlk olaraq buradan başlayaq. Cütlüklərin seçilməsi ilk olaraq hansı meyarlar üzərindən gedişata sahib olmalıdır? Buyurun. Təşəkkür edirəm. Bizi dəvət etdiyiniz üçün çox sağ olun, var olun. Bütün tamaşaçılarımızı salamlayırıq. Və sevə-sevə gəlirik. Düzdür, biraz bilirsiniz, vaxt zaman məsələsi var idi. Şükür ki, bugünə qismətmiş. Və bugün qoyulan mövzu da, seçdiyiniz mövzu da hər zamanki kimi çox aktual, çox maraqlı və nəinki gənclərimizi, deyərdim ki, hər kəsi maraqlandıran bir mövzudur. Niyə? Deyərsiniz hər kəsi. Çünki valideynlərimiz də maraqlıdır ki, evlatları kimi seçəcək, necə seçəcək, nənələr, babalar, nəvələrimiz necə ailə quracaq. Yəni, ailənin dayanıqlığı çox vacibdir, çox əhəmiyyətlidir və bunun üçün biz ilk başdan necə seçim etməliyik? Düzgün seçim gələcək ailənin böyük, möhkəm dayaqlar üzərində sözün əsl mənasında möhkəm dayanması üçün çox vacib, çox əsasdır. Çünki cəmiyyətin əsasını ailə təşkil edir. Demək, ailələrimiz nə qədər möhkəm olacaqsa, cəmiyyətimiz bir o qədər də sağlam olacaq. Və bunun üçün psixoloji tərəfdən burada məsələlər çoxdur. İndi müzakirə hamısını bir dəfəyə deməyəcəm. Yəni, hissə-hissə deyək ki, mərhələlər danışaq. Hər şeydən əvvəl insan baxmalıdır ki, o insanla hansı uyğunluqları var. Mən həmişə əvvəllər, bəlkə də indi gənc idik, deyirdim ki, birinci yerdə sevgi dayanır. Amma indi biraz sevgini düzdür, sevgisiz ailə, yəni başqa cür səslənməsin, sevgisiz ailə olmur. Yəni, ən azından ailə qurduqdan sonra bir-birini sevməyə başlayırlar. Amma sevgidən əvvəldə dayanan bir şeylər var. Niyə var? Çünki tutaq ki, mədəni səviyyə cəhətdən, mən səviyyə niyə mədəni deyirəm? Çünki bəzən səviyyə deyəndə başqa cür qəbul edilir. Ona görə ictimai və mədəni səviyyə var. Mənim hansı mühitdə böyümüşəm, harda böyümüşəm, hansı, tutaq ki, millətə məxsusam. Yəni, bunların hamısı böyük bir şərtdir və ən vacib, inanın ki, bəlkə də mən onu hər şeydən birinci yerdə qoyardım. Məncə, məndən razılaşarsınız. Çünki səviyyə cəhətdən uyğun gəlməyən insanlar
dünya görüşü cəhətdən uyğun gəlməyən insanlar sonra istər-istəməz baxırsan ki, müəyyən bir ayrılıqlar olmasa da, hər şey ayrılıqla nəticələnmir təbii ki. O ailədə rahatlıq, xoşbəxtlik, sakitlik, gözəllik biraz az olur. Olmur deməyək, çünki Azərbaycan ailələrimizin, məhz Azərbaycanın mən demək istəyirəm, hamısı gözəldir, hamısında rahatlıq var. Çünki ora Azərbaycandır məhz ona görə. Amma bunlar düz gəlməyəndə istər-istəməz alınmır. Ailədə ünsiyyət ən vacib məsələdir. Gəlin bugün baxaq görək ki, ailələrimizdə nə qədər insan rahat bir şəkildə ünsiyyət qura bilir. Xüsusilə də bu sosial şəbəkələrin sözün əsl mənasında tüğyan etdiyi bir vaxtda hər kəsin, hər birimizin əlimizdə bir telefon var və ailələrimizə nə qədər vaxt ayırırıq, necə ayırırıq? Yəni, bax bu məsələ məncə öndə olmalıdır. İnsanın insanla oturub danışanda, sözün əsl mənasında sözü bitmişsə, demək ki, o insan sənin axtardığın insandır, düzdürmü? Və bir-birinizi anlayırsınızmı? Çünki ünsiyyət təkcə danışmaq deyil. Yəni, verbal ünsiyyət var, danışıqla, nitqlə və qeyri-verbal, mimika, pantomimika, jestlər. Baxışla bir-birini anlamaq. Baxış nədir? Evə qonaq gələndə o nənələrimizdə, babalarımızda, ailələrimizdə görmüşük. Bir dənə baxışla həyat yoldaşı, yəni evdə vəziyyət necədir? Qəfil qonaq gələrdi həmişə əvvəllər. Bu daha çox olurdu. İndi də var təbii ki, amma əvvəlki qədər deyil. Və bir dənə baxış hər şeyi həll edir. Amma var ki, baxır, heç həyat yoldaşı anlamır ki, bu nə demək istəyir. Yəni, sadəcə olaraq, bax, bunlar varmı? Və yaxud da ki, elə bir yerdədir, bir ortamdadırlar, fərz edək ki, qonaq dəvət etdilər, sən fikir bildirməlisən, bir dənə həyat yoldaşınızına baxırsan, onun ifadəsindən başa düşürsən ki, Ülviyə xanım getmək istəyirəm ora. Çünki təbii ki, Ülviyə xanımın da fikri bilinməlidir. Və yaxud da ki, başqa bir məsələ olsun. Mən həmişə deyirəm ki, həyat yoldaşı dostdursa, yəni bu dost ola bilirikmi bir-birimizlə? Var adam ki, deyir ki, yoldaşım yanında yox, danışa bilmərəm. Burada istər-istəməz sən için rahat olmur. O danışıqlar deyə bilmirsən, ifadələri edə bilmirsən, empatiya hissi yaranmır, narahatçılıq səndə olur. Fikrini axtarırsan, gedib kimə bölüşəsən. Axı, mən bunu hər zaman işlətdiyim bir ifadədir. Biz ailə psixologiyasından dərs keçirik. Həmçinin bizim qismət olsa, elə onu da deyim. Kafedra müdürümüz professor Səxavət xanım Əliyeva ilə ailə psixologiyası kitabımız inşallah ki, işinizi görməlidir. Sizə də verəcəm inşallah ki. Mən əminəm ki, mükəmməl bir dərslik olaraq həm də gözəl ədəbiyyat olacaq. Bəli, inşallah ki. Və tələbələrimizə də deyirəm, hər kəsə də deyirəm ki, ailə quran insanlar mütləq şəkildə o kitabı oxumalıdırlar, bilməlidirlər ki, burada nələr gedir. İndi biz düzdür, burada müzakirə davam edəcək. Orada çox məsələlər var, çalışacağıq ki, imkan daxilində toxunacaq. Düzdür, bir saat çox azdır ona, amma imkan daxilində toxunacağıq ki, o aspektdə nələrə diqqət yetirsinlər. Amma bir də var ki, o geniş şəkildə oxumaq və ailə həyatına ən vacib məsələlərdən biri yaş ola bilər. Müəyyən bir yaşdır, hə, yaşımız çatdı, mən ailə qurmalıyam. Yox, mən belə deməzdim. Psixoloji cəhətdən insan ona hazırdırmı, yetkindirmi? Psixoloji yaş var. Var insanın bioloji yaşı, xronoloji yaşı var, bioloji yaşı var, psixoloji yaşı var. Mən özümü ailə qurmağa hazırammı? Xüsusilə oğlanlarımız, o məsuliyyət hissi var ailədə. Öhdəlik var, bəli, o məsuliyyəti dərk edirmi? Mən hərdən tələbələrə deyirəm ki, xanımlara, deyirəm ki, 17 yaşınız var, 18 yaşınız var, bir dənə yumurta pişirə bilirsiniz. Yəni, bu da çox vacib bir məsələdir. Ailə həyatına hər tərəfli hazır olmaq lazımdır. Ailədə o dayanıqlıq, yəni sən ailə qurursansa, o ailənin çətinliyi də var, sevinci də var, kədəri də var. Bunların hamısına hazırsanmı? O, bizdə çox az ailələrdə məncə var, ailə quranda bunu edirlər. Başqa ölkələrdə belə bir şeylər var ki, görsən gedirlər, and içirlər. Onun şad günündə, sevincli günündə, kədərli günündə mütləq yanında olacam. Bax, bunu bacarırmı? Bunu edə biləcəkmi? Yoxsa insanın hər hansı bir çətinlik oldu, həyatdır. Heç kəs heç rəyinə sortalanmayıb. Düzdür, həmişə ailə quranda biz hər kəsə də nə arzulayırıq? Xoşbəxtlik, gözəl günlər və təbii ki, bütün gənclərimiz xoşbəxt olsun. Amin inşallah. Amma bəli, bəzən
bizdən asılı olmadan həyatda da hansısa bir yerdə düz gedirik, bir də görürük ki, bir Bəli. nələrsə baş verdi. Orada onun yanında ola biləcəyikmi? Bax, bu vacib, çox vacib məsələlər. İndi bunu- Dilimdə vurğulanası o qədər vacib məsələlər, biz məqamlar var ki, onları bilsinlər. danışacağıq və bu dediyiniz həmin o emosional dayanıqlıq gücünü, Bəli. o öhdəlik, vəzifəlik anlayışını biz hardan almalıyıq? O mövzuya da mən sizə cavabınızı istəyəcəm. Ailədəmi bunu tərbiyə edən valideynlərmi aşılamalıdır, yoxsa biz özümüzü müəyyən bir dönəmdə psixologiyada fərdi kimlik prinsipimizi artıq özümüzü tanıdığımızdan özümüz yaratmalıyıq deyə məsələnin sualının cavabını istəyəcəm sizə. Doktor, ailə qurduqda təbii ki, bizdə tibbi araçların istənilməsi, bu artıq uzun illərdir ki, tətbiq olunur və bununla bərabər hər zaman təkliflər oldu ki, psixoloji testdən keçməsini təsdiqləyəcək araçların olması nə gözəl olardı ki, məhz insan psixikasının hansı durumda olması və bu iki gəncin ümumiyyətlə bir uyuşma, uzlaşma deyiləcək məqam yaşanırmı deyə bu araçların olması. Təbii ki, indi hələ ki bu tətbiq olunmuyub, amma olunması arzusundayıq biz. Yəni, nə qədər vacib bir göstərişdir bunun olunması və burada əsas hansı məqamlar önərilməlidir ki, biz bunu daha da vacib və ciddi bir məsələyə çevirək. Buyurun. Təşəkkür edirəm. Həm gözəl mövzunu qoymusunuz, həm gözəl tərəfdən işıqlandırırsınız bunu. Və sualınızda vurğuladığınız məqam, istəyirəm ki, tamaşaçılar bunun fərqində olsunlar. Söhbət təkcə hansısa bir psixoloji pozuntunun, psixik xəstəliyin olub-olmamağından getmir. Yəni, zaten onsuz da hal-hazırda əksər, belə deyək də, ziyalı insanlar, cütlüklər, nişanlı olanlar və yaxud da tanış olub ailə qurmaq istəyənlər gəlirlər özləri fərdi qaydada bir cütlük konsultasiyasına müraciət eləyirlər. Biz durub kiməsə demirik ki, siz qətiyyən evlənməyin. O, üzr istəyirəm də, o hansısa bir qara güruh, xurafat olan var. Sizin, nə bilim, ulduzlarınız, sizin bürcləriniz uyğun gəlmir və yaxud da gəlir. Və yaxud da mütləq evlənin, belə şey olmur. Sadəcə ailə quran insan bir-birinin psixoloji portretindən xəbərdar olanda bilir ki, necə davrana bilər. Biz izah eləyirik ki, baxın, bu insanın çərçivələri belədir. Sizinkisə belədir. Hansı kompromislər olmalıdır? Kompromis bu ən vacib kəlmədir. Bəli. Ailə münasibətlərində. Təəssüf ki, bugünkü gün bəzi insanların da ən az riayət eləmək istədiyi də budur. Heç kim istəmir güzəşt eləsin. Heç kəsə güzəştə getmir. Təəssüf ki, bu bunsuzsa mümkün olmur, bunsuz alınmır. Burada da bir məsələ var, doktor. Güzəştə gedə bilmirik deyə getmirik, yoxsa getmək istəmirik deyə. Bu ego təkəbbürlük də bəzən bizi məhv edir də. Allah, bilirsiniz, əslində burada hər iki faktorun rolu var. Amma o gedə bilməmək də elə istəməməyindən qaynaqlanır. Niyə görə? Çünki eyni insanın qarşısına elə bir adam çıxa bilər. Mən həmişə deyirəm ki, bax, filan kəs olsaydı, onda etiraf edir ki, bəli, orada artıq güzəştə gedərdim. Demək ki, bax, o bilirsiniz, bizim o daxilimizdəki o, belə deyək də, psixi aparatımızın, ruhumuzun, belə deyək ki, hansısa bucaqları, hansısa sərhədləri, o əslində çox kifayət qədər plastikdir, flexible deyirlər ingilislər. Yəni, onu dəyişmək mümkündür. Mən demirəm, asandır. Yəni, əgər bu asan da olsaydı, bu boyda dünyada psixoloqlar, psixoterapevtlər yetişdirilməzdi. Elə hər kəs appendix, yəni o çıxıntıda, bağırsaqda problem olanda eləyib də götürərdi özü skalperi, öz üzərində əməliyyat eləyərdi. Psixoloji bir problem olanda özü əyləşərdi, özü onu həll eləyərdi. Yəni, mütəxəssis ona görə var ki, bu çətin bir işdir və psixoterapiya, psixoloji iş, psixoloji konsultasiya biz, belə deyək də, o görsənməyən skalperlə insan ruhunda əməliyyat aparmaq deməkdir. Bəli, bu çətindir, amma mümkündür. Və əslində o cütlüklərlə iş birinci növbədə budur ki, onların arasında həmin o eyni istiqamətə baxmağı yaratmaq, onların hədəflərini, onların finiş nöqtələrini eyniləşdirmək. Bu çox əhəmiyyətlidir və bunun olmağı hardasa xoşbəxtliyin də qarantıdır. Möhkəm, dayanıqlı ailə modelinin qarantıdır. Bilirsiniz, biz çəkilib bir mağarada
yenilikləri görmədən yaşaya bilmərik, bu mümkün deyil. Bəli, belə insanlar var. Tutaq ki, Amerikada mormonlar var, Armuş qəbilələri var. Rusiyada Staroversi deyirlər də, yoxsa adını bəlkə də səhv deyərəm. Tundra, Sibir meşələrində yaşayırlar. Yəni bunlar hər iki qəbilələr, bunlar nə işıq, nə elektrik, nə hətta yandırıcı vasitələr ki var, benzin istifadə eləmirlər. Hər şey ocaq. Qədim dövrdə Neandertallar necə ocaq yandırdı, o tərzdə. Amma əgər biz elə həyat yaşamırıqsa, müasir şərtləri nəzərə almayanda sadəcə uduzma baş verir. Mən demirəm ki, biz ənənələrimizdən kənara çıxmalıyıq qətiyyən. Əksinə biz ənənələrimizin dərinliyinə baxsaq, elə gözəl qaydalar var ki, məsələn, indi siz hər ikiniz bilirsiniz ki, biz əslən Dağıstanlıyıq. Amma Azərbaycan türklərinin, biz Karl Gustav Jung deyir ki, həmişə xalqların etnik psixologiyasını nağıllarından, dastanlarından baxmalıyıq. Baxın, Azərbaycanın da belə örnək götürüləcək ən əhəmiyyətli dastanlarından biri Dədə Qorqud dastanıdır. Siz Dədə Qorqud dastanında ailə üzvlərinin, ailə başçılarının, cütlüklərin bir-birinə hörmətini, bir-birinə sayğısını, sevgisini, qayğısını, diqqətini görürsünüzmü necədir? Orada heç bir acıqdan, heç bir təhqirdən, heç bir aşağılamadan, orada heç bir köləlikdən söhbət belə yoxdur. O səhv eləmirəmsə, birdən qəhrəmanın adını səhv deyərəm, orada səhv eləmirəmsə, Banu Çiçək olur da, beyrəklə nişanlı. Görürsünüzmü o prosedura necə? Onların bir-birinə müraciətində hansı kəlmələr var? Mənim demək istədiyim ki, o köklər, bax bu köklərdir. Bəli, hörmət və ehtiramın təzahürü. Bəli, hansısa sonradan yamaq olaraq yaranmış, əslində kökü psixoloji və psixi pozuntulara gedib çıxacaq negativ, süni, bəli, bir şeyləri demirəm ki, onlar artıqdır. Və onlar bugünkü gün artıq cəmiyyətdə işləmir. Və biz görərik ki, diqqətlə baxsaq, psixoloji analiz etsək, müasir elmin, tibbin, psixologiyanın təqdim elədiyi bir şeylər qətiyyən həmin o əsl dayanıqlı kökə gedib çıxacaq dəyərlərin ziddinə deyil ki, əksinə tamamlayırlar bir-birini. Tam doğru. Kəmilə xanım, mən bəzən psixologiyada bu psixoloqlar təhlil hər zaman deyirəm ki, psixoloqlar insanın ruh mühəndisidir. Yəni, ruhsal dünyasını öyrənən, eyni zamanda bu dünyadan anlayışı olan yetərincə elmi, nəzəri və praktik təcrübəsi olan insan olmalıdır. Bunu sizdən niyə soruşdum? Bayaq dediyim məsələ. Biz bu insanları, demək ki, insan da demək, gənclərimizi yetişdirmək. Məsələn, bugün müəyyən bir valideyn övladında öz aləmindən diaqnoz qoysaq, deyəcək ki, depressiyadan əziyyət çəkir, özünə qapanıb, mənlə diyalog kəsilib, ümumiyyətlə öz-özünə danışır, hansısa bir tam fərqli bir dünyadadır, cəmiyyətdən təcrid olunub, sosiallaşıb və s. məsələlərlə bağlı birbaşa psixoloqa yönəldəcək. Amma ailə həyatına hazırlıq mərhələsində, baxın, uzun illərdir ki, praktik təcrübəniz var. Ailə məsələləri ilə bağlı müraciət edənlərin sayı varmı, sual versəm, bəlkə də var, çox azdır. Hansısa bir valideyn bu məsələ gələndə hər zaman düşünür ki, mən övladımı özüm hazırlamalıyam bu məsələdə. Amma nə dərəcədə valideyn onu hazırlaya bilir? Təbii ki, burada ana əsas daha çox missiya daşıyır, deyilmi? Ola bilər ki, ana nəyisə öyrətməyə çalışa bilər və burada niyyətlidir, amma övlad onu doğru düzgün qavraya bilmir. Bu məsələ də var, amma yenə də biz təslim olmuruq və deyirik ki, övladımı özüm yetişdirəcəm. Bu hardan başlamalıdır? Bayaq dediyimiz kimi, hazırlıq mərhələsi, öhdəliyin, vəzifənin, məsuliyyətin dərk edilməsi, bu ailədənmi təməli qoyulmalıdır? Burada boşluq olanlar psixoloqa müraciət etməlidir, hansı ki, bugün edilmir və yaxud da biz özümüzü bir yetkin bir formada özümüzə bunu təlqin etməliyik. Bu da nə dərəcədə bizdə alınır, hədə ola ikinci bir problem. Təşəkkür edirəm sual üçün. Çox haqlı sualdır, yerində olan sualdır. Demək, mən bir balaca geriyə qayıdacağım. Biz universitetdə oxuyanda professor Əkbər Bayramov bizə dərs keçərdi. Bunun hələ onda biz başa düşmürdük, psixoloq, baxmayaraq ki, artıq psixologiya fakültəsində idi. Azərbaycan üçün yeni idi, necə yeni idi? Yəni 50-ci illərdən sonra biraz ara məsafə olmuşdu. Sonradan yenidən şükür Allaha ki, fakültəmizdə yaranmışdı. Biz ilk buraxılışıq Bakı Dövlət Universiteti psixologiya ixtisasının və deyirdi ki, xaricdə hər ailənin bir psixoloqu var. Bax, sizin dediyiniz məsələyə gəlirəm. Bir şey olan kimi, ailədə bir problem yaranan kimi
deyirlər psixoloqa müraciət edək, bir psixoloq gəlsin, araşdırsın, ailə psixoloqu. Nə üçün? Yəni orada məsələ necə gedir? Doğrudan bəlkə valideyn düz aspektdə yanaşmır, evladın özü bəlkə valideynlə nəyisə düz alınamır, baxış bucaqları var. Baxmayaraq deyə bilərsiniz ki, valideyn evladdır, bu necə? Yəni baxış bucaqları bunların fərqli ola bilərmi? Bəli, ola bilər. Burada deyəcəm, indi müəyyən məsələlər var. Bu var. İndi qayıdacağım bu psixoloq məsələsinə, amma birinci təbii ki, ailədən başlayır. Uşaq ailədə dünyada göz açır, istisnalar var təbii ki, və orada da dayələr və s. Sosial işçilər, psixoloqlar onların əhatəsində olur. Və uşaq ailədə olan model uşaq üçün birinci model olur, adətən. Niyə adətən deyirəm? Çünki indi müasir dövrdə biraz vəziyyət dəyişib, dediyimiz kimi bizim bir dənə sosial şəbəkələrimiz də var. Və uşaq ola bilər ki, ailədən çox hətta o modeli götürsün. Amma insanın şuurlu və şuuraltı səviyyədə qəbul etdiyi dəyərlər var. Hansı ki, gələcəkdə ailə quranda başqa insanla ola bilər ki, o dəyərlərdə məhz kəskin fərqliliklər yaransın və bu da problemlərə gətirib çıxarsın. O baxır ki, atası, anası ilk olaraq necə münasibət göstərirlər bir-birinə, ailədə bu hava necədir? Çünki şəxsiyyətlər ailədə olan şəxsiyyətlər arası münasibətlərdən ailənin sosial-psixoloji iqlimi yaranır. Bu şəxsiyyətlər arası münasibətləri kim yaradır? Ən birinci növbədə ata, ana, təbii ki, bacı, qardaş, sonra əvvəllər böyük ailələr var idi, nənə, baba. Ona görə bunlardan yaranır, bu insanlardan yaranır. İnsan nə qədər negativ aurada olacaqsa, o münasibətlərdə də kəskinləşmə daha da artacaq. Mən bunu hər zaman deyirəm, bu da çox vacib şərtdir. Hər şeyi aqressiya ilə qarşılayırlar. Tutaq ki, atası anasına necə müraciət edir? Hətta o müraciətin özü də, müraciət edəndə onun sifətində hansı hisslər var? Ata işdən gələndə necə gəlir? Mən Əbdil müəllimlə də korifeylərimizdir bizim, Əkbər müəllim, Əbdil müəllim, Allah onlara rəhmət etsin. Onlardan biz çox şeylər öyrənmişik. Yəni canlı korifeyləri biz görmüşük. Bəli, təbii ki. Və Əbdil müəllim həmişə deyərdi ki, ailədə ola bilər ki, söz-söhbət ola bilər. Amma ailə dəyərlərini biz qorumalıyıq. Gözəl vurğuladı Elmir müəllim. Etnik, psixoloji xüsusiyyətlərimizdən gələn gözəl xüsusiyyətlərimiz var. Biz bunu elə xüsusiyyətlər var ki, bəli, nələrsə dəyişikliyə uğrayır və s. Amma elə gözəl ailə modellərimiz var. Biz onları dəyişməli demirik. Ailədə olan o gözəllik, ailədə olan bir-birinə hörmət, bir-birini belə çox yaxşı bir şəkildə sözün əsasında danışdırmaq. Yəni, biri var ki, deyirsən ki, bu stəkanı ver mənə. Mən ailələrdə bunu həmişə deyirəm. Bəlkə də bu çox adi qarşılana bilər ki, nə olsun dedi də. Bir də zəhmət olmasa mənə su ver. Nə olar ki, onun yanında bir zəhmət olmasa deyilsə, nə olar ki? Və yaxud da bir dənə verərdin də, yəni belə. Mənə çay gətir. Yəni fikir verirsiniz, artıq orada insan sanki gətirəcək, o problem deyil. Azərbaycan xanımıdır. Amma insana dəyən bir şeylər olur. Bunu uşaq da görür. Bizə bunu Əbdil müəllim danışmışdı ki, demək, gedir xanım, anası gedir qızının evinə, Ölüyə xanım və görür ki, orada bir dənə yemək bişirib, toyuq bişirib belə, amma qab balacadır. Deyir ki, qızım, sən niyə bunu belə balaca qabda edirsən? Axı sənin böyük qabların var. Deyir ki, ana, sən həmişə onu belə qabda edərdin. Deyib ki, qızım, mənim axı yox idi o da. Ona görə mən bunu belə edirdim. Axı sənin var hər şeyi. Yəni, bu nə deməkdir? Bu bir misaldır, psixoloji misaldır ki, artıq onun şuuraltı səviyyəsində, beynində, şuuraltında qalıb ki, düşüncəsində. Mənim anam belə edir, mən bu belə olmalıdır. Ona görə ailə modeli, ailə dəyərləri birinci və psixoloq müdaxiləsi və sizin bax bu gözəl efirləriniz. Bəli, biz elə modelin göstəricilər və mərhələlərindən danışacağıq, reklam fasiləsinə ayrılırıq. Fasilədən sonra Kəmilə xanım yenidən fikrini davam edəcək. Reklam. Reklamlar bitdi, müzakirəmiz davam edir. Mövzuya keçid etməzdən öncə proqramımızın baş sponsoruna dərin təşəkkür etmək istəyirəm. Best Beef ət və ət məhsulları. 2002-ci ildən etibarən Elite Food Company adı altında və Best Beef markasına uzun illərdir ki, fəaliyyət göstərən böyük bir müəssisənin fəaliyyətindən söhbət gedir. Hansı ki, bizim ailə üzvlərimizin, hətta az yaşlı övladlarımızın belə çox etibarla və güvənlə istifadə edə biləcəyimiz qida məhsulu artıq Şərqi Zəngəzur və Qarabağ istehlakçılarının da ixtiyarına verilmişdir. Best
Beef sənin seçimin. Dərin təşəkkür edirik və mövzuya keçid alırıq. Bugün milli mənəvi ailə dəyərləri və seçilən sağlam sütuna sahib olacaq ailələrdə, cütlüklərdə hansı meyarlar önəmli götürülməlidir mövzusunda danışırıq. Reklam fasiləsi öncə da məcburən üzürlü sayın sizin fikrinizi kəsməli olduq. Davam edəcəyinizi istəyəcəm. Ailə modeli, ümumiyyətlə toxunacağınız əsas məqamlar var ki, elə istəyəcəm onlar haqqında danışaq. Buyurun. Çox təşəkkür edirəm. Bəli, reklamları olmalı idi. Burada nəyi mən demək istəyirdim? Dedik ki, ailədə kimdən götürürük də? Sualımız belə idi də, deyilmi? Təbii ki, dediyimiz kimi, birinci öz ailəsinin modeli, ətrafında olan insanların modeli, hətta müəyyən narahatçılıqlar da yarada bilir. Bu, təbii ki, başqa bir mövzudur. Ailələrdə olan o konfliktlər olsa, başqa problemlər olanda bu uşaqlarda da ailə həyatına hazırlaşmaq istəyən insanlarda artıq ailə haqqında fikirlər dəyişir. Hətta kimsə ailə qurmamaq kimi bir düşüncələrə də sahib olur ki, bəzi negativ ailə modelləri olanda, yəni uzaq olsun, ailə budurmu deyə düşünür. Çünki biz ailəni hər zaman qeyd edirik ki, psixoterapevtik bir mühit olmalıdır. Orada özünü rahat hiss etməlisən, sakit hiss etməlisən də. İnsan işdə də təbii ki, rahat olur. O insan bilirsiniz də, xoşbəxtdir ki, işdən evə, evdən işə tələsir. Yəni işdə deyir ki, evə geçsəm rahat olardım, evdə deyir, işə gedim, bir gözəl kollektivimi görün, bir rahatlaşaq, danışaq, müəyyən məsələləri, müzakirələri və s. Sizin kimi Kamilə xanım, necə ki, həvəslə işə gedirsiniz. Bəli, eynən. Çünki bizim kafedramız da gözəldir. Bəli, kafedram. O gün mən də canlı şahidi oldum ki, kafedramız da gözəldir. Bakı Dövlət Universitetinin dəhlizində necə rahat, hüzurlu formada, mən hətta orada vurğuladım ki, Kamilə xanım dediniz, 30 illər məni bura bağlayır, necə doğmalaşmayım. 5 il tələbəlik həyatı, Ülviyə xanım 25 ildə artıq, görün necə doğmadır ki, mən oradan ayrıla bilməmişim, heç vaxt, həqiqətən də. Sağ olsun, doğrudan da bizim kafedra müdirimiz. O gözəl mühiti ki, yaradıb. Bəli, o gözəl mühit, həqiqətən universitetin mühiti bir başqa mühitdir də. Bizdə kafedrada həmişə belə olub. İndi isə ümumiyyətlə tam başqa bir auradır. İnsan, bizdə özünüz, yəni bunu deməyə ehtiyac yoxdur, özünüz gördünüz. İçəri girəndə adam rahatlaşır. Hansısa bir problem var isə elə İçəri girdiyi anda unudur da. Tam doğrudur. Maşallah olsun, pozitiv enerjiyanandır bizdə hər şey. Amin inşallah ki, həmişə elə olsun və hər kəsə də elə bir kollektiv arzulayıram. İşini sevmək də məsələsi var. Və dedik ki, o modellər başqa insanlarda da görür. Doğmasında, əmisində, xalasında, bibisində, fərqi yoxdur, qonşusunda, bir sözlə ortamında, bütöv ortamında və bunlar da onlara bir müəyyən bir istiqamət verir. Dediyimiz kimi, gələcəkdə özünü o kimi aparır, oradakı kimi aparır və yaxud da ki, düşüncələri elə olur. Məsələn, baxır ki, anası atasına hədəsə, biraz öncə qeyd etdik, kompromisə getdik. Düzdür, mən burada kompromis haqqında biraz fikirlərim fərqlidir, nə mənada? Baxır, nəyi güzəştə gedirsən. Tutaq ki, həyat yoldaşı gəlir sənə deyir ki, işdən çıx. Səbəb. Aydınlaşdırılmalıdır da, niyə çıxmalıyam? Bəlkə doğrudan başqa bir yerə gedilməlidir, bəlkə vacibdir, tutaq onun işi ilə bağlı. Onda da çıx yox. Onda da bir məsləhətlə, olarmı, necə edək, nə qərara gələk, necə edək də? Çünki bəzən bir tərəf dominant olur və evlad da gözünü açıb görür ki, elə o dominantdır daim və o birisi tərəfi həmişə onun heç bir fikri soruşulmur, birbaşa qərar qəbul edilir. Yəni, bu da belə düşünür ki, ailə modeli budur və artıq indi bizim gənclərimiz də biraz istəsək də, istəməsək də biz inteqrasiyalarımız var da, düzdürmü? Həmi dünyaya çıxışımız var, istər internet şəbəkəsi olsun, istər belə başqa istiqamətdə olsun. Ona görə də o düşüncələri bəzən təzad təşkil edir və düşünür ki, əsl ailə necə olmalıdır və bu ailə həyatına hazırlıq necə olmalıdır və buna görə də mütləq şəkildə konkret, real modellər təklif olunmaq kimi yox, onlar müzakirə olunmalıdır və uşaqlar ailə həyatına hazırlamalıdır. Bildiyim qədər orta məktəbdə dərs olmalıdır, belə bir fən keçirilməlidir ailə həyatına hazırlıqla bağlı. Və doğrudan da bu çox vacibdir, çox əhəmiyyətlidir. Yəni, bunu valideyn tək edə bilməyəcək. Mən bir uzun illər nəzəriyyəni qoyuruq kənara, praktik bir psixoloq kimi fəaliyyət göstərdiyim üçün, ailələrlə də çox işlədiyim üçün mən baxıram ki, ailələrin hamısına deməyək, amma çox təəssüf ki, ümumiyyətlə, ailə modelini düzgün təqdim edə bilməyən və ailədə də o modelə əsl, hansı ki, yaxşı bir şəkildə
özləri, öz evladlarını aşılaya bilməyən valideynlərimiz var və bu evladlar da burada böyüyür. Gəlin görək bunların gələcəkdə olduğu ortam necə olacaq? Bu kompromisə gedə biləcəkmi lazım gəlsə, konfliktləri emosional olmadan. Çünki var bizdə ən çox əvvəllər danışırlar IQ-dən, isə emosional intellekt bilirsiniz ki, çox vacibdir. Hər hansı bir şey olanda mən yoldaşıma, həyat yoldaşıma necə reaksiya verirəm? Verə bilirəmmi? Özümü, o aqressiyamı saxlaya bilirəmmi? Bunlar necədir? Və yaxud da ki, başqa hansı məsələlər var? İndi yəqin ki, uyuşmalardan da danışacağıq. Hansı uyuşmalar var? Yəni, mən mənəvi cəhətdən onun dediyi kimi ola bilirəmmi? Mən, bilirsiniz necə, ailə odur ki, bir deməkdir də, ailə sözü etimad göstərmək, birlik olmaq, fikir verirsiniz. Bir yerdə nicah nədir? Nicah bağlayanda tərəflərin bir-birinin hüquq bərabərliyini qorumaq şərti ilə sanki ittifaqa girirlər. Fikir verirsiniz. Bir ittifaq deməkdir də. Mən bu ittifaqda ola biləcəmmi? Yoxsa hərəmiz bir tərəfə mi çəkəcəyik? Bizim baxış bucaqlarımızda fərqlilik nə dərəcədə olacaq? Ola bilər. Mən demirəm ki, hamı eyni olsun. Mən hərdən gənclərə deyirəm ki, yox, ideal tam axtarmayaq. Çünki deyirəm, özümüz ideal deyilik. Nələrdəsə biz deyə bilərik ki, hə, bu cür şəkildə ola bilər. Amma elə bir şeylər olmalı ki, o dediyimiz kimi mənəvi cəhətdən uyğunluq olmayacaqsa, ünsiyyət bacarığı bir-birimizə düz gəlməyəcəksə, konfliktləri həll etmə aspektindən bir-birimizi tamamlamayacaqsa, düşüncələrimiz bir istiqamətə heç olmasa, müəyyən faiz gedə bilməyəcəksə, hətta insanların hara istirahətə getməsi belə bizim maraq dairələrimiz düz olmayacaqsa, çünki mən maddi tərəfi çox sevirəm, tutaq ki, həyat yoldaşım mənəvi tərəfi çox sevirəm. Təsəvvür edin, bu necə olacaq, necə baş verəcək? Bizim bir müəllimimiz var idi, adını çəkməyəcəm, çünki tanınmış birisidir, bizə dərs keçirdi. Dedi ki, mən getdim Amerikaya, pulum qutarmışdı. Və çox az pulum qalmışdı. Bir dənə deyir, belə gözəl bir şəkil var idi. Çox belə maraqlı da, yəni əsər kimi. Ya onu almalıydım da, ya da həyat yoldaşıma bir dənə, yəni hansısa bir başqa bir şey almalıydım. Uşaqlar deyir, mən onu seçdim və gəldim evdə, yoldaşım mənlə dava elədi. İndi təsəvvür edin. Yəni necə deyir, elə də o mənim olduğu kimi yadımda qalıb. Bax, burada baxaq. Demək ki, ola bilər ki, onun yoldaşı hər hansı başqa bir nəyisə gözləyirmiş həyat yoldaşından ki, bu mənə şəkil gətirib. Amma o şəkil, o qədər danışırdı ki, yəni tarixi bir əsər idi, çox deyil, böyük deyildi. Amma çox tarixi bir şey idi ki, onu bəlkə də sonra tapmaq olmaz. Amma nəyisə gedib haradan salıb gətirmək olar da. Və bu məsələlər var ki, demək ki, onlarda o baxış bucaqları fərqliymiş də. O həmişə belə bir söz var, bayramda deyir, həyat yoldaşına kimsə belə bir dənə qəşəng bir gül gətirir. Həyat yoldaşı deyir ki, bu nədir? Bundan sonra mənə gedib bir dənə qızıl alardın. Amma elə insanda var ki, o gülü görəndə belə deyir ki, ay Allah, bu nə gözəldir. Bir dəsi olmasın, bir dənə gül olsun. Amma gül olsun. Və yaxud da ki, çoxlu bazarlıq edir, gəlir, deyir ki, sənə bazarlıq etmişəm də. Yəni, bax, bu nəyi gözləyir həyat yoldaşın sənə? Yəni, bax, o həyat yoldaşı olacaq insan kimdir? Səndən səhər gözləntilərini biləcəksənmi? Yox, bilməyəcəksənsə, elə xanımlar var ki, və yaxud da ki, elə bəylər var ki, introvertdirlər, bilirsiniz də. Introvertdir və heç nə üzə vurmur. Amma yığılır, yığılır, yığılır və bir gün bir də görürsən ki, ya yoruldu, getdi, ya da tamamilə başqa bir istiqamətdə problemlər yaranmağa başladı. Ünsiyyətin özü. Ola bilər ki, tutaq ki, biz psixoloquq və yaxud da ki, siz başqa bir adam, başqa bir sahədədir və tam elmi dildə danışır evdə. Bir dəfə bir jurnalist olub, həyat yoldaşı, bu o qədər danışıb, elmi dildə, gəlib bir dənə görüb ki, yazıb qoyub ki, Xudafiz, mən artıq səni başa düşməyə çalışdım, başa düşə bilmədim, sağ ol, mən getdim. Yəni, bu şeylər var. Ona görə də bunların hamısını düşünmək lazımdır və o modelləri də elə təqdim etmək lazımdır. Həm evlatlarımız ondan yararlansın, amma mütləq şəkildə psixoloq müdaxiləsi olmalıdır və eyni zamanda bir, belə deyim də, biraz yaxşı, biraz ağrılı bir tərəfimiz də var. Çox sağ olun, sizi kimi sağ olsun MTV-nin rəhbərliyi ki, belə gözəl, həqiqi mənada maarifləndirici sizin verilişiniz var. Sizin də aparıcılığınıza maşallah olsun, söz ola bilməz. Həqiqətən qonaqlarınız da həmişə fərqli olub, yaxşı mənada. Çünki efirə çağırılan insan hansı mövzudan danışır və bu kimdir, nədir? Bu məsələlərə baxmaq lazım. Niyə? Çünki
efirlər hər evdədir. Yəni biz istəsək də, istəməsək də evlatlarımızı nə qədər istəsək də, düzdür bilmirəm, bundan qoruya bilməyəcəyik. Ona görə də mənə elə gəlir, maarifləndirici verilişlərin sayı artmalıdır. Evlərdə olan davalar efirə çıxmalı deyil. Bu mənim şəxsi fikrimdir. Yəni, həm Azərbaycan ailəsi dünyada belə təqdim olunur, həm də ki, istər-istəməz mən görürəm, baxıram ki, bu həyat yoldaşına bunu dedi, o bunu dedi və mən düşünürəm ki, yəqin ki, belə də ola bilər. Düzdür Elmir müəllim, məncə burada biraz məsələlərə daha ciddi şəkildə yanaşmaq lazımdır. Ümumiyyətlə, toxunduğunuz məqam o qədər əhəmiyyətli, vacib, ağrılı bir məqamdır ki, xüsusilə də söhbət psixologiyadan gedəndə. Niyə görə? Ona görə ki, Ülviyə xanımın çox gözəl bir fikri var. Onu mən götürmüşəm sizdən icazənizlə. Sözü haqqı olan danışa bilər ancaq. Söz haqqı olan biri fikir bildirməyə ixtiyarı var. Təəssüf ki, bugünkü gün heç də hamı buna riayət eləmir. O gün bir görüş idi, bir məclis idi. Şuranın məhsul bir insanı oradaydı. Belə bir söhbət yarandı aramızda. Mən deyirəm ki, baxın, ixtisas insanın nə sevgisindən irəli gələn bir ad deyil, nə də bu show biznesdə verilən o şərti adlardan deyil də ki, yəni kiməsə megastar deyəsiz, kiməsə psixoloq və yaxud da psixoterapevt bu rəsmi, hüquqi bir ixtisasdır. Məsələn, hər hansı bir ünsür müəyyən bir məbləğin müqabilində bir ədəd başqa bir ünsürü çağırır efirə, psixoloq kimi təqdim eləyir. Təsəvvür edirsiniz. Halbuki bunu bütün Azərbaycan tanıyır. Əsl sənəti kimdir, özü hansı yolun yolçusudur və məsələ ondan ibarətdir ki, onu dəvət eləyən, özünü aparıcı kimi təqdim eləyən elə özü də onun əsl sənədində kolleqasıdır. Onlar eyni sənətin, peşənin əslində, əsl sənətləri, peşələri eynidir. Və təqdim eləyəndə təbii ki, bu xalqda böyük narazılıq yaradır. Axı, doğrudan da Azərbaycan xalqı nə qədər ki, milli mental dəyərlərinə sahiblənir, yiyələnir, üstün başının tacı kimi tutur, həm də eyni zamanda hamı-hamını tanıyır, kim əslində nə ilə məşğul olduğunu çox gözəl bilir. Və mən dedim ki, bilirsiniz, cərimələr elə olmalıdır ki, altından çıxa bilməsinlər ki, bir də başqası bu cinayəti törətmək cəsarətində tapılmasın. Çünki bilirsiniz, əvvəllər gedirdilər, nə bilim, hardasa, hansısa başqa bir ölkədəmi, necəmsə bu müharibələrdən qabaq pul verib bir kağız alıb gətirirdilər. Amma indi heç getmirlər. Photoshopla, süni intellektlə özlərinə istənilən diplomu, biri kosmonavt adlandıra bilər özün, biri psixoloq adlandıra bilər özün, biri psixoterapevt, həkim. Ancaq, bilirsinizmi, baxın, görün, bu doğrudan da həmin ölkədə yaşayıbmı? Bugünkü gün Azərbaycan Səhiyyə Nazirliyi, Azərbaycan Təhsil Nazirliyi diplomları təsdiqlədəndə baxırlar ki, pasportda bu insan həmin ölkədə, həmin müddət ümumiyyətlə yaşayıbmı? Adamlar var, ömrü boyu pasportuna Schengen vizası dəyməyib, Amerikada olmayıb, deyir ki, insanlara Amerika, nə bilim, hansı nə qurumunun üzvülüyünü satır və yaxud da Avropa, nə bilim, hansısa qurumun üzvülüyünü satır. Yəni, belə saxta, yalancı, özünün evində çap elədiyi diplomlarla hamı özünü psixoloq kimi təqdim eləyir. Onu efirə çıxardan birisi, özünü tutaq ki, aparıcı adlandırmaq istəyən birisi, yenə deyirəm, onlar əsl sənətində eyni yerdə külünk vuran kolleqalardır. Və burada xüsusi bir məqama toxunmaq istəyirəm. Ümumiyyətlə, psixologiya, indi sizlərin yanında bəlkə də mənə bu haqda danışmaq düşməz, çox ciddi elmi peşəkarlıq və elmi bacarıq və təhsil tələb edən bir sahədir ki, hansı ki, bu sahənin özünün, belə deyək də, təsnifatının, morfologiyasının haqqında belə hər insanlar danışa bilməz. O qədər çətin və qəliz, məsuliyyətli bir sahədir və bu psixoloq adı və anlayışı da bunun haqqında, bu adla deyən insanların danışdığı sözü də çox insanlar görk olaraq və etalon olaraq özlərinə nümunə götürə bilərlər. Bax, təhlükə buradadır və vurğulaya bilərlər ki, əgər bunu psixoloq deyirsə,
demək ki, bu normativdir və bu həyat göstəricisidir. Demək ki, belə də olmalıdır. Bax, bu ən böyük təhlükə budur. Ona görə deyirəm ki, baxın bizlər, Kamilə xanım, nə qədər siz bu yaxınlarda çox böyük bir, belə deyək də artıq elmi seminar mı deyək, konferans mı, mən beynəlxalq səviyyəli bəlkə də bir seminar, bir konferans deyərdim, heç o haqda da ayrıca bir proqramda inşallah ki, biz o kadrları göstərərək danışacağıq. Yəni, nə qədər siz hazırlaşırdınız, biz Elmir bəylə də danışanda bu insanın məsuliyyətidir. Hər dediyiniz, dedim, kəlmənin dediniz, mən məsuliyyətini daşıyıram. Hər işlətdiyim ifadənin mən sahibiyəm. Sabah bunun izahını vermək zorundayam. Doktor, siz özünüz nə qədər indi hələ də oxuyuruq, hələ də imtahanlar veririk. Hər gecə, məsələn, gecə saat 2-3-də doktor deyir ki, hələ də hazırlaşıram. Demək ki, bu peşəkar insanlarda məsuliyyət olur da. Bunu dərk etməyən insanlar danışanda cəmiyyətə birbaşa biz mesaj ötürəndə təhlükənin fərqində deyilik. Ülviyə xanım, bugünkü gün təəssüf ki, ailələrdə yaranan konfliktlər, boşanmaların səbəblərinin içərisində elə birinci yerə çıxan əslində psixoloq olmayıb, psixoterapevt olmayıb, sosial şəbəkələrdə özünü psixoloq kimi qələmə verən, psixoterapevt kimi qələmə verən, bax, bizlərin haqqına girmiş birilərinin o dırnaqarası saxta ötürdüyü o şuuraltı mesajlar da ailələrə ki, qadınlara da, kişilərə də bunu belə eləyin, siz bunu tələb eləyin, yəni savaşa çağırırlar, boşanmaları təbliğ eləyirlər. Yəni bu çox dəhşətli bir bədxassəli bir xəstəliyə çevrilibdir və mən həmişə deyirəm ki, atalar, analar, qaynatalar, qaynanalar, ailə başçıları baxsınlar, istər xanım, istərsə də bəy, görün sizin həyat yoldaşınız kimi izləyir, kimin videolarına baxır, kimin yanına görüşə gedir. Bir müddətdən sonra onun dediyi mesajları bu adam həyata keçirdəcəkdir. Ailələrin dağılmağı, bax, təəssüf ki, bugünkü gün çox böyük rol oynayır. Bax, o saxtakarların belə danışıqları, belə təqdim elə, bu cinayətdir, bu. Mən bilirsinizmi, belə yenə deyirəm, İraq yaxşı, dəyərli insanlardan, amma yenə deyirəm, heç o aparıcılar da, o aparıcı da aparıcı deyil təbii ki. O birinci dövlətimizə xəyanət eləyir, mentallığımıza xəyanət eləyir, mənəviyyatımıza, insanlığa, bəşəriyyətə xəyanət eləyir. Müəyyən ödəniş müqabilində təhsili olmayan və yalandan özünü psixoloq kimi təqdim eləyən, birini psixoloq kimi efirdə təqdim eləmək, bu ağır cinayət məsələsidir. Və bununla da ciddi məşğul olunacaq, az qalıbdır. Proses başlayıb və artıq bir azdan sonra inşallah bu şeylər də hamısı öz həllini tapacaq. Mən bir əlavə etmək istəyirəm. Elmir, mən çox maraqlı məsələyə toxundu. Üzr istəyirəm. Demək, həqiqətən təsəvvür edin ki, ailə bilmir, bu necə bir psixoloqdur. Mən həmişə 3 aylıq dırnaqarası 3 aylıq psixoloqlar deyirəm onlara, inciməsinlər məndən kimsə eləsə. Çünki mən bu yaşımda, mən keçən il Vexteləvadin İnstitutda təzədən ixtisaslaşma edərək təzədən diplom aldım. Yəni əziyyət çəkdik, oxuduq, imtahan verdik. Elmir müəllim, Allah şahiddir. Yəni çox başqa bir məsələdir. Yəni hələ də oxuyuruq. Bax, günü bu gündə mən yenə də oxuyuram, hər gün oxuyuruq. Həqiqətən də belə olmalı. Çünki elm davam etmir. Sən ailə ilə işləyirsənsə, sən insanlarla işləyirsinizsə, gözəl bir söz vurğuladınız ki, bir kəlmə söz bizi dinləyə bilər, insanın həyatını dəyişə bilər. Ona görə o qədər ehtiyatla danışmaq lazımdır. Ümumiyyətlə, müraciət edən insanlara da ehtiyatla danışmaq lazımdır. Sən onunla ola bilər ki, fikirləşirsən, danışdın və o getdi. Onun sənin dediyin söz hansısa bir təsirlə getdi. İstər-istəməz. Və o gedib ailədə necə edəcək? Hansı istiqamətdə edəcək? Və yaxud da ki, seçim olanda. Düzdür, biz heç kəsə, onu da qeyd edim ki, deməli deyilik, qayıdacağım məsələyə, psixoloq məsələsini deyim. Və bu insanı psixoloq kimi müraciət etdilər. Mən ailə həyatına hazırlaşıram və müraciət etmişəm və getdim, sonra nə baş verəcək? Yəni, söhbət bundan gedir. Ona görə də ehtiyatda olmaq lazımdır ki, bunlar kimdir və ailədə nələri təbliğ edirlər. Çox təəssüf edirəm ki, o qədər gözəl və maraqlı danışımızın əsasında efir vaxtımız yekunlaşdı. Danışacaqlarımız çox, amma demək istədiklərimiz təbii ki, bəlkə də az oldu. Amma mən təklif edəcəm bu mövzunun davamı olaraq yeni ilimiz inşallah ki, həmrəylik günü yola verdikdən sonra və gözəl bir
yeni ayın ilk günlərində mövzu ilə bağlı Bu yenidən mövzunu da görüşəcəyik. açmağa sizin haqqınız var, Ülviyə xanım. Estağfurullah. Nümunəvi xanım, Mən də sizlərdən nümunəvi öyrənirəm, insan, bəli. mütəxəssis, başqaları yox, sizin haqqınız Elmirəm, var. doğrudan çox şey qaldı. Bəli, çox şey əsas qaldı məsələləri Kamilə xanım. Mən deyəndə. sizə bəli bu haqqda danışacaq. Baxın, uzun illərin sağ olun. peşəkarı və hətta ailə dediyiniz kimi psixologiyası ilə bağlı kitab, müəllif bu əslində uzun illərin əziyyətidir və bunu dəyərləndirmək və insanlara tanıtmaq lazım və sizin kimi insanlar danışmalıdır. Gözəl bir günlərin birində yenə bu İnşallah. mövzu ilə bağlı Təşəkkür edirəm. görüşəcəyik. Var olun. Ona görə də bizim efir vaxtımız bitdi. Var Üzürlü olun. sayın bugünkü qonaqlarımız Bakı Dövlət Universitetinin Psixologiya kafedrasının dosenti, psixologiya üzrə fəlsəfə doktoru, klinik psixoloq Kamilə xanım Kazımova və bizim dəyərli həkim psixoterapevt Elmir Əkbər idi. Sabah eyni vaxtda fərqli mövzu ilə görüşmək ümidi ilə salamat qalın. Verilişin baş sponsoru Best Beef ət və ət məhsulları.